Salyan rayon Əlağa Kürçaylı adına 7 saylı tam orta məktəbin şagirdləri, iki qardaş Vüsal və Fərid təhsil sahəsində ildən ilə uğur qazanırlar. Daha ətraflı əməkdaşımızın reportajında. Vüsal və Fərid, bu iki qardaş Salyan rayon Əliyağa Kürçaylı adına 7 saylı məktəbin şagirdləridir. Vüsal Quliyev 654 bal toplayaraq öz sevdiyi ali məktəbə qəbul olub. Qeyd edək ki, Vüsal 7 saylı məktəbdə təhsil aldığı vaxt 50-dən çox diplom və sertifikatla tərtib olunub. Ölkəmizin Tanıyaq layihəsində, Gələcəyin Mühəndisi Olimpiya yarışlarında və müxtəlif Respublika yarışlarının qalibi olub. Orta məktəbi fərqlənmə atisatı ilə bitirib. Tələbə qəbulunda isə birinci qrup üzrə rayonda ən yüksək nəticə əldə edib. Vüsalın qardaşı 9-cu sinifdə oxuyan Fərid isə təhsil aldığı dövrdə 2 qızıl medal, müxtəlif sertifikatlar qazanıb. Məktəbin direktoru çox sevinirlər, çünki əməklərinin bəhrəsini görürlər. Biz də Dünya TV kamerasında uğur arz edirik. 650-lər Bakı Mühəndisliyi Universitetinin kompüter elmləri ixtisasına daxil olmuşam. Bu ixtisasa qəbul olmaq mənim ən böyük arzum idi. Bu ixtisasa qəbul olmaqda mənə ən böyük dəstək göstərən anama, onun timsalında atama, ailəmə, bütün valideynlərimə və dostlarıma öz təşəkkürümü bildirirəm. 9 imtahanında, buraxılış imtahanında 294 bal toplamışam. Bundan başqa əvvəlki uğurlarımda 7-ci sinifdə olimpiyada qalib olmuşam, qızıl medal qazanmışam. Və yenidən 9-cu sinifdə bu il yenidən qızıl medal qazanmışam Respublika Fənn Olimpiadalarında. Həmçinin bundan başqa qardaşımla təbrik edirəm bu balına görə. Bu böyük uğurdur. Vüsalla qardaşı Fərid balamız bu günləri ildə böyük uğurlara imza atıb. Sizin hamıza uğurlar deyirəm, gözünüz aydın olsun, xeyirli günlər olsun. Özəl zəfər tarixinin, siz zəfər ilinin tələbələri, şagirdləri hesab olunursunuz. 7 saylı məktəbin direktoru Arzu xanıma öz dərin təşəkkürümü bildirirəm. Bütün 7 saylı heyətinə, bütün müəllimlərinə, Fəridin sinif rəhbəri Xədicə xanım, Könül müəllimə, Ayşən müəllimə, Məhəmməd müəllimə minnətdarlığımı bildirirəm ki, uşaqlarımın uğura gedən yolunda daima dəstək olublar. Bu müvəffəqiyyət elə-belə qazanılmayıb. Hər bir təhsildə üç bucaq var. Şagird, müəllim və valideyn. Vüsal özü çox böyük zəhmət çəkib. Onun qardaşı Fərid də eyni zamanda Fizika Olimpiadasında Respublika üzrə yüksək nəticələr göstərməklə mənim gözümün önündə çox həddən artıq yüksək zəhmətin çəkdiyinin şahidi olmuşam. Onların ailəsində valideyninin, xüsusən də anası Zahirə xanımın bu barədə çox böyük xidməti var. Hamımız can sağlığı, köl xoşluğu, balalarımı uzun ömür, can sağlığı arzulayıram. Bütün balalar hamı salamat olsun, xeyir versin atasına. Amin. Allah zəhmətinizi itirməsin. Cəmilə Nəsirqızı, Səmin Şahlaroğlu, Ayşə Məmmədli, Dünya TV.